Mən bu şeirimi Paşinyana yazıram. Başdan ayağa yumurdur. Onu mən insandan başqa bütün heyvanlara oxşatmışam, ancaq insandan başqa. Şeirin adı belədir: Köpək oğlusan, şandığasan Paşinyan. Erməni dilində şandığa it oğlu deməkdir. Mən də onu it oğluna bənzədirəm. Sual ünvanlayıram mənfur Nikol Paşinyana. Hansı irqə mənsubdur səni dünyaya gətirən ana? Düşürmədən mən onu oxşada bildim şeytana. Əgər insan olsaydı səndə olardı mərhəmət, itlər üçün nə fərqi ya sürsümük ya da ki ət? Heç kəsin xoşuna gəlmir nə əməlin nə də işin. Saqqalın dişlərindən itidir sənin tamah dişin. Ağlın olsa deyərdin özgə atından tez düşün. Siyasət sənlik deyə yaramayırsan bu işə. Özündən güclülərlə çıxma bilməzsən döyüşə. Donuz otarmaq üçün çoban ol günən aydığa. Kələmə, kartof becər, get günən görüsa, dığa. Fermer ola bilərsən, mal təzəyə yığa yığa. Anqıra bilsən, əgər Zonqulaqdan betərsən, çiğnində yük daşısan, donuzan qurdunu ötərsən. Olmayan ağlın üçün bir dua yazdır özünə. Milləti bada verdin, görünmə xalqın gözünə. Daha inanan yoxdur sən Paşinyanın sözünə. Sən hara, nazir hara, gedəcəksən çala-çala. Siyasət sənlik deyil, get günə yalını yala. Hədəfə alınmısan, həm sağdan, həm soldan. Nə qədər ki gec deyil, cəhənnəm ol Qarabardan. Əliboş qaydacaqsan sən bu ovdan. Çək günə Qarabardan sən bir dəfəlik əlini. Abad elə Paşinyan cəhənnəmdəki yerini. Onu dayandım.